Rusiya, Azərbaycan və Ermənistan ictimaiyyət nümayəndələrinin görüşünü dəstəkləyir. Bunu Rusiya Xarici İşlər Nazirliyi nümayəndəsi Maria Zaxarova bugün keçirdiyi brifingdə bildirib. İnanırıq ki, iki ölkənin ictimaiyyət nümayəndələrinin görüşü öz məqsədinə çatıb deyə o bildirib. Zaxarovanın sözlərinə görə, görüşdə saxlanılanların qaytarılması, Ermənistanın minalanmış ərazilərin xəritələrini təhvil verməsi kimi mövzularda dialoq əhval-ruhiyyəsi hökm sürür. Bu cür birləşdirici gündəmin hansı ki predmetli razılaşmaya çıxmağa, digər istiqamətlərdə daha da irəli getmək üçün atmosferi formalaşdırmağa kömək edir, fövqəl dərəcədə aktual olduğuna inanırıq. Ona görə də perspektivdə bu cür təmasların müntəzəm əsasda, ha belə Azərbaycan və Ermənistanda keçirilməsinə ümid edirik. Qeyd edək ki, Zaxarova brifingdə keçmiş azərbaycanlı məcburi köçkünlərin qaydışı prosesində şərh edib. Bəyanatın 7-ci bəndindən birbaşa sitat. Məcburi köçkünlər və qaçqınlar Birləşmiş Millətlər Təşkilatının Qaçqınlar üzrə Ali Komissarlığı İdarəsinin nəzarəti altında Dağlıq Qarabağ ərazisinə və ona bitişik ərazilərə qayıdırlar. Buna əlavə edəcək bir şey yoxdur. Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi çıxışında 9 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatı da xatırladıb.